Hörmətli dinləyicilər, bugün sizə xalq yazıçısı İlyas Əfəndiyevin Unuda Bilmirəm pyesini təqdim edirik. Kamran hələ gəlməyib? Yox, bəs sizin bir dərsiniz yoxdur? Vardı, vardı. Axırıncı mühazirəyə qalmadım. Ne üçün? Belə-belə darıxdım. Kamrangilin bugün axırıncı imtihanlarıdır. Bilirəm. Axı, ne üçün? Ne üçün mən onun imtihanları barədə danışanda sənin üzün tutu olur? Fikir edirəm ki, Kamran Universiteti qutarandan sonra sizin vəziyyətiniz necə olacaq? O, Bakıda qalmaq istəmir. Neynəsin? Özü ilə deyil ki. Özü ilə de, istəsə kişi düzəldər. O, heç kəsin vasitəçiliyini istəmir, istəmir, istəmir. Çünki şənində sığışdırmır. Ömrümdə belə loğu olan görməmişəm. Mən özümdən çox atayın dərdini çəkirəm. Ay, mənim mehribanım. Bir dəfəlik bilin ki, sizsiz də mənim üçün heç bir xoşbəxtlik yoxdur. Mən çalışaram, Kamranı burada qalmağa razı salım. Gövün gögəlsin. Gögəlsin, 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 gögəlsin. Yavaş, yavaş başım gicəldi. Səninlə ürəyim düzəlməz. Ne üçün? Ne üçün bu qaş gözdən mədə verməmsən? Səfi, sən məndən də qəşəngsən. Xeyrə, Allah da bilməzsən, Allah da bilməzsən. Xanımlara salam və ehtiram. Xanımlara salam və ehtiram. Salam da ehtiram. Kərəm dayı. Sən yenə də müdafiədə iştirak edirdin. Bəli, iştirak edirdim. Belədir. Görürəm ki, Kərəm bir huşi güşlə qulaq asır. Ancaq sən demə bunun fikri mənim qulağım deyilmiş. Danışanlar disertantı təriflədikcə, professor da eyzən sol gözünü qıyıb sağ qulağının dibini qaşıyırdı. Kərəmin canı ki, bu disertasiya mənə o qədər ləzzət verdi ki, daha sözlə demək qeyri-mümkün. Amma qoçaq oğlanmış. O danışdıqca dodağın çeynəyən o alimin dərsini yaxşı verdi. Mənə belə gəlir ki, o kişi çox paxıl adamdır. Nədən bildin? Pi, hiss edirdim. Qərəsini zora boğur. Acığından gicgahları qıpqırmızı olmuşdu. Gərək ki, Kamranın bir imtihanı qalmışdı. Bugün verəsidir, ata. Eləmi? Çox gözəl. Bəs işləmək barədə nə fikirləşir? Burada qalır, yoxsa... Hələlik o barədə qəti bir qərara gəlməmiş, ata. Qəti qərara gəlməsə də aydındır. Onun fikri Borçalıya getməkdir. Təbii məsələdir. Orada onun anası var, bacıları var. Yalnız ona görə deyil, ata. O... Başa düşürəm, başa düşürəm. Yaxşı, bəs sən özün necə fikirləşirsən? Mən hər şey anama demişəm. O mənə söz verib ki, Kamranı burada qalmağa razı salsın. Professor, buyura bilərsiniz. Çay hazırdır. Yaxşı. Atayın hesabı içəri verməsinə baxma. Sənin ayrılığın onun üçün çox çətin olar. O arasını otayında qoyub gəldiklərinin dərdini ancaq səninlə unudur. Sağ olun. Ah, nə oldu ki? Salam. Təbrik edirəm. Çox sağ olun. 10 gündən sonra buraxılış gecəsidir. Ondan sonra əlvida universitet. Yaman tələsirsən. Daha nəyiniyim, nə qədər oxumaq olar? Bəsdir, Kam, bəsdir. Həmişə elə zarafat edirsin, sonra eşidən deyilə bilər sənin doğrudan da oxumaqdan, kitabdan zəhlən gedir. Ana, sən bunu belə deməyənə baxma, pişik kimi kürəyini yerə vurmaq istəmir. Oxumadığı roman yoxdur, nədə fəlsəfiyə keçir? Roman, fəlsəfə başqa. Bəs elm, demək elm lazım deyil. Bilirsiniz, Saadət xanım, bizlərdə deyirlər ki, hər kəs bir ulduz altında olub, hər kəsin bir qisməti olur. Mən də ulduzum yəqin belə. Sənə yaxşı yol. Çox sağ olun. Deyəsən, ananın xoşuna gəlmədi. Mənim getməyim onlara çox ağır gəlir, Kam. Çox ağır. Mənə bax, bəlkə sən qalasan. Sənsiz? Nə olar? Çox sağ ol. Yaxşı, yaxşı. Zarafat edirəm. Ax, sənin üçün nə tafotu var? Necə sən mütləq Gürcüstana getmək istəyirsən? Məhər burada işləmək olmaz. Olar, olar. Özüm bilirsən ki, mən vicdan, vicdan deyib bağıran yalançı, ikiyüzlü millət qəhrəmanlarına nifrət eləyirəm. Namuslu adam istər aşağıda, istər yuxarıda fərqi yoxdur. Öz xalqının oğludur. Ancaq mən qayıtmağıma söz vermişəm. Mənim orada yoldaşlarım, dostlarım var. İndi mən bütün bunların hamısını bir yelləncəyə qurban eləsəm... Yelləncəyə nədir? Ah, sizin bağınızdakı bəzərli kamaklarda saatlarca uzanıb istirahat eləyirlərim. Kam, bax, mən bərk incəyə bilərəm. İncəməzsin. Çünki sən mənim öz gözümdən düşməyimə razı olmazsan. Mən qalib gəlmək istəyirəm. Tufanlara, fırtınalara. Məni bütün bunlardan məhrum edərlərsə, mən dönüb bir əski parçası olaram. Sən buna dözərsən. Mənim əzizim. Mənim qəhrəmanım, mən səni elə belə də sevmişəm. Mən sənsiz yaşaya bilmərəm. Yoxsa mənsiz yaşamağı da istəyirdin? Yox, istəmirəm. Heç vaxta istəməmişəm. Biz çalışarıq, anam razı salaq. Atam dözümlü adamdır. Elədir. Başlayın, profesör. Bəli, buyurun. Buyurun içəri. Əyləşin qısa. Çağıraram gələr. Deyəsən, axı biz tanışıq. Deyəsən. Borçalı? Borçalı. Bağışlayın, birdən-birə tanıya bilmədim. Ola bilər. Siz profesorun qohumusunuz? Yox,
Qohumu olmaq istəyirik. O, nə cürə? İndi sizə qapı açan qızı gördünüz? O, professorun qızıdır. Bəli. Təbrik edirəm. Yox, tələsməyin. Necə, bəs? Bilirsiniz, hələ rəsmi bir şey yoxdur onun üçün də. Bir-birinizi istəyəndən sonra nə rəsmiyyət? Orası elədir. Mən professorun yaxşı bir qızı olduğunu eşitmişdim, amma özünü görməmişdim. Doğrudan da gözəlmiş. Heyv ki, kompliment demək dəbdən düşüb. Yoxsa mən sizin təriflərinizi ona çatdırardım. O, çatdırmasanız da olar. Bəs niyə üçün deyirsiniz? Elə belə. Mən onun elə belə söhbətlərin hədəfi olmasını istəmirəm. Aa, təzə bəy, xoş gəlmişsən. Tanış olun. Bugün böyük bir cəsarətlə dissertasiya müdafiə eləyən qəhrəman oğlan budur. O, təbrik edirəm. Çox sağ olun. Təbrik edirəm. Çox sağ olun. Bəs Kamranla? Biz tanışıq, professor. Aa, belədir. Yaxşı, onda buyurun əyləşin. Yox, professor, icazənizlə mən gedim. Mən gəldim sizi bütün ailənizlə birlikdə bu gecəki məclisimizə dəvət edim. Bugünkü qələbə şərəfinə, deyilmi? Siz məni utandırırsınız, professor. Adi bir iş idi. Yox, sənin dissertasiyan adi bir iş deyil. Professor, icazənizlə mən gedim. Yaxşı. Zənnimcə, sizi xüsusi dəvət etməyə ehtiyac yox. Mən də elə güman eləyirəm. Gözləyəcəyim. Gözləyin. Hələlik. Sağ olun. Sənin aspirantın nə gözəl oğlandı. O oğlanınki zənənə gözəllikdir. Zənənə gözəl? Zənənə gözəl nədir Kərəm dayı? Yəni qadın gözəlliyi. Bizim yerlərdə arvad qız tayfasına zənən deyərlər. Doğrudur, indi arvadla ikisinin fərqi yoxdur. İkisinin də hüququ birdir. Nərdə oynayırıq? Yox, professor. Niyə? Maşın yuyacağam. Axşam qonaqlığa təmiz getmək lazımdır. Yaxşı, mən də biraz qəzetlərə baxım. Kəm, Akəm. Hə? Sən bu oğlanlarda tanışsan. Hansı oğlanda? Bu aspirantla. Aspirant nə üçün? O ki, artıq elmlər namizədidir. Hələ təsdiqə gələndən sonra bilmirəm sənə bugün nə olub. Yenə də başlamışsan söz güləşdirməyə. Mən onunla Gürcüstanda Borçalı meşlərində tanış olmuşam. Məhər o da Borçalıdır. Yox, o gərək ki... Bilmirəm haralıdır. Bəs sizin meşələrdə nə gəzirdi? Tiflisdə yaşayan bir Gürcü dostuna qonaq gəlmişdi. Uh-huh. O da onu meşəyə ova aparmışdı. Sonra? Sonrasını ondan soruşarsan o deyər. Ondan nə üçün? Çünki mən danışmaq istəmirəm. Sən Allah danış. Sənin üçün həvəsim yoxdur. Görünür aranızda nə isə olub. Yox, yox. Aramızda onun inciyə biləcəyi heç bir şey olmayıb. Bəs sənin? Elə mənim də. Eləsə nə üçün ona qarşı belə kinli kimsən? Mənim ona qarşı heç bir kinim yoxdur. Bəs rəğbətin? Elə rəğbətim də yoxdur. Qəribədir. Ax, nə üçün sən bu qədər maraqlanırsan? Çünki o pis oğlana oxşamır. Bəlkə də. Mən onunla cəmisi 10 gün bir yerdə olmuşum. Kəm. Hə? Yaxşı yadım, hadi işte. Sən bu gecəki qonaqlığa hansı kostyumunu giyəsən? Nə üçün soruşursan? İstəyirəm, hamının gözü bizdə olsun. Mən o qonaqlığa getməyəcəyim. Nə üçün? Elə belə. Bax, görürsən, onda mən də getməyəcəyim. Hı, sən nə üçün? Sən getdi. Sənsiz? Nə olur? Aha, çox sağ ol. Yaxşı, mən də gedərəm. Ooo, təşəkkür. Daha təşəkkür nə üçün? Çünki bilirəm, yalnız mənə görə gedirsən. Kəm, sən ilə qara kostyumunu giyərsən, yaxın mı? Aha, indi nazik burun flimotda deyil, özün üçün bugün bir çürk kəsik burun alarsan. Bayaq Cəmilin ayağında olanlardan? Cəmilin bura nə daxili var? Aha, indi ham ondan giyir. Fikir verməmişəm. Kəm, mən dünən aldığım qalstukunu taxarsan, yaxşı? Yaxşı, sağ ol. Sağ ol. Kərəm dayı. Ay, Kərəm dayı. Nədir qız? Kərəm dayı, bayaq oğlan haqqında necə dedin? Hansı oğlan? Bugün dissertasiya müdafiə edənin. Hə, dedim, qoçaq o dodağın çeynəyən alimin dərsini yaxşı verdi. Onu soruşmuram, belə dedin. Necə gözəldi. Yadımdan çıxdı. Bax, deməsən, bıraqmayacağım. Qızı canı, mən pisliklə demədim. Bilirəm, tez ol. Dedim, zənənə gözəl. Elə bil gədənin gözlərinə sürmə çəkiblər. Üzdəki ağ, bax, elə bir soyulmuş yumurtadır. Nərmin canı, mən zarafat üçün dedim, ha. Bravo, Kərəm dayı. Sən istərdin, axı, o necə olsun? İnsanlar mənim istəyimə görə yaransaydılar. Dünya ayrı cür olardı. Bilirəm. Sən istərdin o Kamran kimi olsun. Qüvvətli, ötkən. Nə bilmək olar. Bəlkə o da əsil kişidir. Amma başlı olan olmağına söz yox. Kərəm dayı, sən Allah, sən də çox şişirtmə. Bu saat aşbazlar da dissertasiya yazır. Ax, qız,
Bunu yaxşı dedin. Amma aşbazlıq balaca sənət deyil ha. O diye Binəqədidə bir kababçı var. Ona lap professorluq vermək lazımdır. Zalim oğlu, donmuş əti, təzə ət adıyla adama elə yedirin. Deyirsən ki, pəh, bu təzə ətdən 4-5 şişə lülə kabab çək. Kərəm dayı, hə? Onu bilirsənmi? Əgər Kamran istəsə, 6 aya namizəd olar. Bilirəm, Kamran nə roğlandı. Yaxşı, mən gedim paltarlarımı dəyişim. Axı, biz qonaqlığa gedəcəyik. Professor, professor, məclis sizi gözləyir. Rica edirəm, içəri buyurasınız. Professor, buyurun. Gedək, gedək. İcazənizlə mən bir papiros çəkin. Nərmin xanım, buyurun. Kamran, sən içəri getmirsən. Yox, mən papiros çəkməyə çıxmışam. Gəl, gedək, Kam. Saadət xanımın sözü olmasın. Bu axşam mənim də gözümə bir təhər dəyişdi. Elə bil bura gəlməyindən narazısan. Bəli, narazıyam. Niyə ki? Çünki ev sahibindən zəhləm gedir. Hansınla? Atadan yoxsa oğuldan? Oğuldan. Atasını tanımıram. Hiss edirəm. Səbəbini deməzsən. Sənə deyərəm. Hörmətli olasan. 3 il bundan əvvəl tələbələrin qış tətilində mən öz evimizə getmişdim. Bərk qar yağmışdı. Belə vaxtlarda bizlərdə cüyür, dağ keçisi ovuna çıxırlar. Axı deyir, sən də yaxşı ovçusan. Kim deyir? Nərmin. Sonra? Bir gün mən də tüfəngimi götürüb getdim ki, bəlkə bir şey vurum. Qar dizdən yuxarı idi. Bizlərdə meşələr qalın olur. Bilirəm. Çox axtardım, bir şey tapmadım. Qaydan zaman elə tufan başladı ki, göz gözü görmürdü. Külək qarı güllə kimi düz adamın gözünün içinə çırpırdı. Birdən ağaca qısılmış bir adam gördüm. Yaxınlaşıb soruşdum, kimsən? O güclə anlattı ki, azıb. Qərəz ağla gəlməz əziyyətlə 4 saatdan sonra onu gətirib gəldim evimizə. Dili söz tutmurdu. 10 gün bizdə qalıb sağalandan sonra apardım Tiflisdəki dostu gilə. Həmin bu Cəmil. Bəli. Demək, sən rast gəlib evinizə aparmasaydın, indi biz də burada bugün kefə baxmazdı. Kərəm dayı. Yaxşı, bəs indi ondan zəhlən niyə gedir? Oğlan təqsirkardır ki, sən onu ölümdən qurtarmısan. O başqa şeydə təqsirkardır. Mənim qoca anam 10 gün 10 gecə onun yastığının yanından tərpənməyib. Amma bir dəfə də olsun mənim anamı soruşmadı. Nankordur. Yox, Kərəm dayı. Məsələ nankorluğda deyil. Məsələ insanların insanlara münasibətindədir. İnsanlara bu qədər yuxarıdan aşağı baxmaq. Kərəm dayı, Saadət xanımsa istəyir ki, mən bunun evində, bu yalançı aristokratın evində təlxeyli eləyim. Amanın günüdür. Əsəbləşmə. Əsəbləşmirəm, mən gələk bura gəlməyəydim. Yaxşı eləyib gəlmirsən. Vaxt olar, o da öz səhvini başa düşər. Biz adamlarımızın üzərindən dərhal qələm çəkə bilmərik. Gedək içəri. Siz gedin, mən gələrəm. Kamran! Kamran! Nə olub Nərmin xanım? Kamran gedib. Oo, məncə məclisdə ona toxunacaq bir şey olmayıb. Elə deyilmi? Bilmirəm, bilmirəm. Rica edirəm, bir kəf olmayın. Gidək içəri. Mən gedirəm, Cəmil. Necə? Bəs ananız gəli gözləmişsiniz? Yox, yox. Yaxşı deyil, qonaqlardan ayıbdır bizimkilər də. Bizimkilər də inciyə bilərlər. İnciməzlər, Cəmil. Siz bizim tərəfimizdən üzr istərsiniz. Deyərsiniz, vacib işləri olduğu üçün getdilər. Hələlik, hələlik, Cəmil. Üzr istəyirəm, üzr istəyirəm. Nə üçün? Səni ora getməyə məcbur elədiyim üçün. Orada nə olub ki? Heç bir şey. Axı, sən getmək istəmirdin. Sən nahaq məclisi yarımçı qoyub çıxmışsan. Yox, nahaq deyil. Biz məclisin mabədini sənin bu balaca otağında davam etdirəcəyik. Şampanski. Al, partlat. Part, partladı. Sənin sağlığına. İkimizin də. Yox, bunu ancaq sənin sağlığına içəcəyəm. Niyə ancaq mənim? Birinci ona görə ki, bayaq məclisdə sənin sağlığına içilmədi. Bırax sən də. Nə axmaq şeylərdən danışırsan. Doğrudan da. İkinci və ən əsas ona görə ki, mən səni, yalnız səni sevirəm. Məni, yalnız məni. Yalnız səni. İnan ki, sənin mənə bir dəfə acıqlanmağın, başqasının 1000 dəfə qadan alım deməsindən əzizdir. Sənin acığın da, gülüşün də mənim xoşuma gəlir. İlk dəfə səni görəndə ürəyimdə demişdim, bu oğlan mənim olmalıdır. Ona görə də özüm zəng eləyib səninlə tanış oldum. De, məni çoxmu sevirsən? Məni çoxmu sevirsən? Özüm bilirsən ki, mənim sevirəm sözündən xoşum gəlmir. Nə sevirəm deyirsən,
Nedir beni öpürsen bes ne olsun? Bir an meneli geldi ki ikimiz de uzaklara, lap uzağa kosmosa uçurduk. Buradan Borçalı'ya teyyareyle. Yarım saatliği yoldu. Başa düşürüm. Bu gece bu barada danışmayak. Bunu sen almışsan. Benim o kadar pulum vardandı. Hmm. Ev yersi kızı için ceyiz alır. Böyle de. Yaşın çalsak acılar tutmaz ki. Yok evde yoktular. Çal. Ne çalın? Özün bilirsin. Beni sana bağlayan, bağlayan eşkin mehabbetindir. Yollarında saklayan, saklayan senin sadakatindir. Tutsun erzi duman çan, kahrolsun dözer aman. Yüreğimi isidan, isidan senin hararetindir. İstemiren gül çiçek, ömrün yoldaş keser. İstemiren gül çiçek, ömrün yoldaş keser. Her belaya düzecek senin dayanetindir. Her belaya düzecek senin dayanetindir. Nermin. Bu akşam senin gözlerinin ifadesi çok garibedir. Yani ne cür garibedir? Öyle bil ki hayalın dalga dalga sahile dayıp kaydır. Kam, ben seni korkarım kam. Ne için? Başkasının yüreğinden geçenleri duymak kabiliyeti sende o kadar güçlüdür ki. Senin benden gizli ne fikrin olabilir ki? Yoktur, yoktur. Elbette ki yoktur. Ancak bazen hiç özünden asılı olmayarak hayalına öyle şeyler gelir ki onu öz-özüne itiraf etmeye bile utanırsam. Sen hayatta hoşbəxtliyi yalnız yaxşı hislərin qələbəsində görürsən, deyilmi? Bəli, elədir. Bir-birimizə olan gözəl hislərin qələbəsi şərəfinə. Yaxşı. Uçduq. Uçduq. Kosmosa. Kosmosa. Təzə namizəd sənə nə cür təsir bağışladı? Zənə nə gözəl. Bəsdir. Biz insanlar heç vaxt yaxamızı qəlbimizdəki saxtakarlıqdan qurtara bilməyəcəyik. Neynirsən? Niyə soyunursan? Burada kalacağım. Deli olmuşsan hadi. Deli ne için olurum? Beni istemirsen. Çok da isteyeceğim. Böyle olmaz sana. Atam var, anam var. İndi ki olmaz. Sonda takdir eleme. Yaxşı, bağışla. Bırak. Seni ötürmeyeyim. Lazım değil. Lazım değil. Lazım değil. Lazım değil. Bu vaxtacan hardasan? Kamranlı idi. Kamranlı. Gördük qanacağını. Məclisin ortasında heç kəsə bir söz demədən, hətta ev sahibləriylə belə xudahafizləşmədən səni də götürüb gedir. Məni o aparmadım. Mən özüm onun ardınca getdim. Bəs heç olmasa məclisdəkilərdən utanmadın? Axı o hələ sənin heç nişanlındır demək. Çox da. Biz bir-birimizə söz vermişik. Söz vermişik. İş də orasındadır ki söz vermişsiniz. Sizin evlənməyiniz hələ məlum deyil. Nə olsun? Canına dərd olsun. Rədd ol gözümün qabağında. Salam Nərmin xanım. Salam. Siz axşam Kamrana bu rəng qızıl güllərdən çox xoşunuz gəldiyini söyləyirdiniz. Dediniz ki, bunlar sizin bağınızda bitir. Bəli, bunlar şəhərdə təkcə bizim bağımızda. Gözəl güllərdir. Təşəkkür edirəm. Ancaq niyə zəhmət çəkirdiniz? Zəhmət? Nə danışırsınız? Bu kiçik kəşfimin sizin xoşunuza gəlməsi mənim üçün çox qiymətlidir. Niyə məhz mənim xoşuma gəlməsi? Axşam bu gülləri mənim yanında oturan o gözəl qız da tərifləyirdi ki. Eşitmədiniz? Eşitdim. Ancaq məni maraqlandıran yalnız sizin qiymətinizdir. Axı, niyə üçün yalnız mənim? Çünki siz mənim xoşuma gəlirsiniz. Mən çox adamın xoşuna gələ bilərəm. Nə olsun? Bilmirəm. Ancaq mən bütün gecəni sizin haqqınızda düşünmüşəm. Başa düşürəm. Başa düşürəm. Məncə siz hər şeyi bilirsiniz. Doğrudur. Ancaq bircə şey də bilmək istərdim. Nəyi? Bilmək istərdim ki,
Biz ondan əvvəl tanış olsaydık, mənə gələrdiniz. Əvvəla xahiş edirəm onun adını deyəsiniz. O, bağışlayın. İkincisi, qəribə sual verirsiniz. Siz ağıllı adamsınız, bilirsiniz ki, hər zamanın bir hökmü olur. Təşəkkür edirəm. Mənim sözlərimdə sizin təşəkkür edəcəyiniz nə var ki? Hər zamanın bir hökmü olur. İndiki zamanın hökmü artıq verilmişdi. Yağın ki? Yoxsa siz buna şübhə edirsiniz? Qətiyyən. Demək, hər şey aydındır. Görünür elədir. Onu da bilirsinizmi ki, Kamran sizdən yaxşı oğlandı? Xeyr, onu bilmirəm. Kamran nədə məndən yaxşıdır? Mərdlikdə. Siz nəyə əsasən bu fikirə gəlmişsiniz? O, heç vaxt sizin nişanlınıza eşq elan etməzdi. Bəlkə də. Ancaq sizin mərdlik haqqındakı anlayışınız köhnəlmişdir. Mən öz hisslərimi gizlətsəydim, sizə də özümə də xəyanət etmiş olardım. Bəlkə sizin Kamrana olan münasibətiniz bir səhv idi. Bəlkə o, sizin gözlədiyiniz adam deyildi. İndi inandınızmı ki, o həqiqətən mənim gözlədiyim adammış? Xeyr, inanmadım. Doğrudan? Doğrudan. Yoxsa məndən qisas almaq üçün belə deyirsiniz. Axı, nə üçün inanmadınız? Həyatda elə hadisələr olur ki, onları yalnız hiss etmək mümkündür. Hisslərinizin sizi bu qədər aldatmış olmasına təəssüf edirəm. Cəmil, xoş gəlmişsiniz. Ayaq üstə nə üçün durmuşsunuz? Buyurun, əyləşin. Təşəkkür edirəm. Aşağıki məclis sizi yormadı ki. Nə danışırsınız? Elə gözəl məclisdə heç yorulmaq olardı. Çox şadım. Sizin ata-ananız məni valeh elədilər. Nə qədər mədəni adamlardır. Mən sizi ilk dəfə görəndə fikirləşirdim ki, oğlanda bu gözəllik hardandı. Demə, ananızdan gəlirmiş. Taleh sizi heç bir barədə incitmək istəməmişdir. Yox, Səadət xanım. Görünür, bu dünyada tamam xoşbaxt olmaq mümkün deyil. Məncə sizin belə deməyə heç bir əsasınız yoxdur. Təəssüf ki, var. Nədir? Mənə demək olmazmı? Nə üçün olmur? Bizim sirlərimizi sizin kimi nəcib insanlar da bilməyəndən sonra kim biləcək? Ancaq mən özüm demək istəmirəm. Nərmindən soruşun, o sizə deyər. İndi isə icazənizlə mən gedim, laboratoriyada gözləyəcəklər. Nə olursa olsun, mən əvvəlki kimi sizin ailənizin pərəstişkarı olaraq qalacaqam. Siz məni təşviş içində qoyursunuz. Yox, təşviş ediləcək bir şey yoxdur. Rica edirəm, bizə tez-tez gəlin. Sağ olun. Sağ olun. Nərmin. Nə deyirsən ona? Cəmil niyə gəlmişdi? Bu gülləri gətirmişdi. Profesor üçün? Yox, mənim üçün. Sonra? Sonra da məni sevdiyini, mənimlə evlənmək istədiyini söylədi. Bəs sən nə cavab verdin? Səncə nə cavab verməliydim? Axı, sən bilirsən... Salam. Salam, Kam. Mən Bakıdakı işlərimi qurtardım, qaldı bir getmək. Sən getməyi qəti qərar almışsan? Bəli. Mən də sənə qəti bildirirəm ki, mənim qızım Nərmin buradan heç yerə getməyəcək. Nərminin 23 yaşı var, Nərmin Səadət. Nərmin mənim qızımdır, eşidirsən mi? Eşidirəm, eşidirəm. Nə olur? Salam, profesor. Salam. Nə olacaq? Məni gözümün ağı qarası bircə balama həsrət qoymaq istəyirlər. Əgər sən mütləq kəndə getmək istəyirsənsə, nə çox Azərbaycan rayonu. Lap Kərəm səni hər gün aparıb gətirə bilər. Yoxsa tamam ayrı bir respublika. Səadət xanım, məsələ heç də kəndə getməkdə deyil. Mən məmnuniyyətlə qalıb burada işləyərəm, ancaq məni bura onun üçün göndəriblər ki, orada yaşayan Azərbaycanlıların ana dilini bilən mütəxəssislərə ehtiyacları var. Gürcülər çox doğru hərəkət ediblər. Gürcülərin yaxşı iş gördüklərinə sözüm yoxdur. Ancaq Nərmin gedəndən sonra sən olub qalan yuxum da qaçacaq. Onsuz da dərmansız yata bilmirsən. Biz dərs çəkməyi öyrəşmişik, Səadət xanım. Yuxumuz qaçacaq, qaçsın. Bizi də özü ilə aparmayacaq ki. Mənim qızım gözümdən uzağa heç yerə getməyəcək. Getməyəcək! Gedək, dostum Kərəm. Görürsən, həyat nə qədər çətindir. Ancaq... Kamran getdikcə mənə daha çox xoş gəlir. Maşallah, qılınç kimi oğlandır. Doğrusu ona fikir verdikcə elə bil, zehnimdə nə isə bir sirkələnmə, bir təzəlik əmələ gəlir. Biz bəzən öz məhdud işimizin içinə o qədər batıb qalırıq ki, bədənimizlə bərabər ruhumuz da piylənir. Qızım, sən bizə görə öz rəyin əleyhinə getmə. Arana rast kəsməyib ki. Bir də gördün, Kərəm dayı qızıltı ilə çıxdı böyür. Hələlik, qızım. Hələlik.
Bu güllər yəqin ki, Cəmil gildəndir. Nə bildin? Çünki dünən sən bu gülləri tərifləyəndə o eşidirdi. Nə olsun, qadına qarşı diqqətli olmaq heç də pis əlamət deyil. Bəli, elədir. Nə demək istəyirsən? Heç bir şey. Mən bilirəm, sənin ondan zəhlən gedir. Bunun dəxli yoxdur. Dəxli var. Dəxli olmasa deməzsən. Kəmran, gəl biz atamgilin arzusunu yerinə yetirək. Axı doğrudan da mən onların bircə evladıyam. Mən bilirəm ki, professor razıdır. Bu razılığına çox baha oturar. O kişidir. Bəs anam? O da öyrənər. Demək, sən fikrindən dönməyəcəksən. Yox. Mən getmək istəməsəm onda necə? Onda qalarsan. Ayşı, bu da sənə təsir eləməz. Eləyər, eləyər, çox təsir eləyər. Amma yenə də gedərsən. Bəli, gedərəm. Sən məni nə cür istəyirsən? Bəs sən məni nə cür istəyirsən? Mənim qarşımda atam, anam dayanmışdı. Mənim qarşımda xalqım, cəmaat dayanmışdır. Heç bilirsən dünyada nə ağır dərdlər var. Orta məktəbdə mənimlə Maral adlı bir qız oxuyurdu. Bir gün onun atasını tutub 10 il iş verdilər, getdi, gəlmədi. Sonra məlum oldu ki, əsl müqəssir o deyilmiş. Qız gözəldi. Həm gözəl idi, həm də nəcib. Bəs necə oldu? Kimsəsiz qaldı, istəmədiyi bir adam ələ getdi o da. Nə bildin ki, istəmir? Bilirdim. Bəlkə səni sevirmiş. Hər halda bu dünyadan xəbərsiz, dilsiz, ağızsız bir sevgi. Mələklərin məhəbbəti kimi. Ola bilər, onları da insan təsəvvür yaratmışdır. Amma mən elə bilirdim, sənin həyatına daxil olmuş yeganə qızam. Demək, ikinci dəfə də sevmək olarmış. Bəs sən bunu nə üçün indiyə qədər mənə demirdin? Çünki mən həmişə onu xatırlayanda ancaq intiqam haqqında dönürdüm. Güya ki, bütün işlər bir qızın taliyyə başında qurulmuşdur. Yəqin Maral bu əhvalatı çoxdan unudub. O unutsa da mən unuda bilmirəm. Hə? Sən kimlərdən intiqam alacaqsan? İnsan həyatını pula, vəzifəyə satanlardan. Xəyalpərəst. Ola bilər. Hər halda hərəkət lazımdır. Əlvida. Kəmran, deyən Kəmran. Hara? Əlvida Kəmran. Yox, yox, Kəmran, Kəmran! Mən sizin məhəbbətinizə xəyanət elədiyimi bilirəm. Lakin sənin xoşbaxtlığın üçün belə lazım idi. Öz həyatını boş xəyallara qurban vermə. Əgər o səni, sən düşündüyün qədər istəsəydi, tikə-tikə doğrasaydılar da getməzdi. Bilirsən nə var qızım? Dünyada elə bir məhəbbət yoxdur ki, onun ömrü 2-3 ildən artıq olsun. Ona görə də ən düzgün yol sakit, ağıllı ailə həyatı qurmaqdır. Bu dünyada saadəti yalnız məhəbbətdə axtaranların heç birisi xoşbaxt olmamışdır. Məncə sevənlər öz məhəbbətlərində heç nə axtarmırlar. Heç bir saadət filan haqqında düşünmürlər. Çünki müvəqqəti ehtirasların coşqunluğu bizim əqlimizin müvazinətini pozur. Öz həyatımız, gələcəyimiz haqqında ciddi düşünməyə qoymur. Demək, məhv olsun məhəbbət. Hər məhəbbət xoşbaxtlıq, rahat həyat vəd eləmir. Ağıllı qız bunu heç vaxt yaddan çıxartmamalıdır. Sonrakı peşmançılıq biz qadınlar üçün xüsusilə dəhşətli olur. Mən elə gəlir ki, Kəmranla uzaq bir kətdə, balaca bir daxmada yaşamaq indi mənim üçün ən böyük saadət olardı. Təəssüf ki, mən bunu indi o gedəndən sonra hiss edirəm. Məhz sənə elə gəlir, qızım. Bizə ayağını yerə möhkəm dirəmiş, yaxşı dolanmağı bacaran ağıllı, sağlam ər lazımdır. Həyata açıq gözlə bax, qızım. Mən həyata hansı gözlə baxsam, yenə də Kəmranı görürəm. Ancaq sənin və atamın xətrinə mən onu unutmağa çalışacağım. Sübut edəcəyim ki, mən də onun kimi dözməyi, öz sözümün üstündə durmağı bacarıram. Salam, Sadıqım. Salam, anangil necədir? Sizə salamlar var. Mən sizin ananıza vurulmuşam. O da eyni sözləri sizin haqqınızda deyir. Görünür, biz bir-birimizi başa düşürük. Yəqin ki, elədir. Siz söhbət eləyin. Mən də xörəyə baş çəkim. Qocalara işləməkdən başqa nə qalır ki? Qocalıqla sizin aranızda hələ bir əsr var. Cavanlıq dövrü ilə vidalaşanlar üçün bundan gözəl kompliment olmaz. Rica edirəm, əyləşin. Bu gülləri nə üçün gətirmişsiniz? Mən ki, sizi sevinirəm. Amma mən sizi sevirəm. Ona görə də ürəyim istəyən hər bir şey,
Hətta öz canımı da sizə bağışlamağa ixtiyarım vardır. Mən qəbul eləməsəm necə? Heç nə. Mən onu unuda bilmirəm, başa düşürsüm, unuda bilmirəm. Əlbəttə. Məyər mənim onu unuda bilməməyim sizin mənliyinizə toxunmur? Yox, biz əvvəl bir-birimizə rast gəlsəydik, bəlkə də siz məni ondan da artıq sevərdiniz. Nə üçün siz özünüz haqqında bu qədər yüksək fikirdəsiz? Nə üçün də olmayayım? Mən özünə inam hissini sevirəm. Ancaq sizinlə onun cəsarətiniz arasında çox mühüm bir fərq vardır. O fərq nədən ibarətdir? Bilmirəm, lakin... Lakin? Bu hər halda sizin xeyrinizə deyil. Mən sizin, mənim barəmdə belə düşünməyinizdən dincimirəm. Siz ki, məni sevmirsiniz. Ona görə də mənim sizin haqqınızda nə fikirdə olmağım vicinizə deyil, eləmi? Yox. Demək istəyirəm ki, madəm ki, sevmirsiniz, mən sizə necə yaxşı görünə bilərəm? Yox, mən o qədər də ədalətsiz deyiləm. Sizin ağlınıza, ciddi adam olmağınıza söz yoxdur. Sizin həqiqətin gözünə belə cəsarətlə baxmağınız mənim xoşuma gəlir. Mən buna çox şadım. Sizə aid bir sual olarmı? Olar, əlbəttə, buyurun. Madəm ki, siz Kamranı bu qədər sevirdiniz, nə üçün onunla getmədiniz? Mən öz sevgimi atamın böyük dərdinə qurban etdim. Onun iki uşağı, bütün qohum ağrabası arazın otayında qalıb. Mən də olmasam belə bükülər, dəli olar. Ah, siz nə üçün gülümsüyürsünüz? Çünki sizin dedikləriniz adi bir sentimentdir. Atanız uşaq zah deyil əlbəttə, ki. Əlbəttə, siz müəyyən dərəcədə haqlısınız. Lakin burada başqa bir məsələ də vardı ki, icazə verin, onu sizə söyləməyim. Yalnız bu qədər bilin ki, həqiqi sevənlər həyatlarının ən çətin dəqiqələrində belə bir-birinə layiq olmalıdırlar. Elə isə ikinci suala da icazə verin. Buyurun. Siz ondan sonra ərə gedəcəksiniz. Yəqin ki, qarıyıb evdə qalmağın nə mənası var? O zaman mən öz namizədliyimi irəli sürə bilərəm. Bayaqki açıq danışıqdan sonra siz yenə də prezident seçilmək istəyirsiniz. Tərəddüd etmədən, nə üçün demirsiniz? Yara çox təzədir, Cəmil. Hələlik, heç bir söz deyə bilmərəm. Vaxt keçər, baxarıq. İndi isə gedin. Mən tək qalmaq istəyirəm. Sağ olun. Biraz dincəlmək üçün bura çox gözəldir. Bu da Kamranın əli kovladığı borçalı meşələri. Bu dağlara baxanda... Mənə elə gəlir ki, Kamran tamam ayrı bir planetdədir. Onun olduğu rayon bura yaxındır. İstəyirsən gələyim? Yox, istəmirəm. Nə üçün? O bizim gəlişimizi gözləmir. Gözləməyəndə nə olar? Bizi qəfil görəndə dikisini özündən getməyəcəyik. Onu sən yaxşı bilirsən. Doğrudur, onun ürəkli oğlan olduğunu bilirəm. Elə isə istehza lazım deyil. Bağışla. 3 gün buradan tərpəndi yoxdur, gözəl yerdir. Çadırı da bax, o paldın altında qurarıq. Professor, o ağaran dağı görürsən. Mən savalanı necə görməyə bilərəm? Hələ qar əriməyib. Savalan, başı qarlı savalan. Bu bulağın üstündə kebab yemək pis olmazdı. Amma hayf ki, ətimiz yoxdur. Bəlkə Kərəm gedib ala? Kərəm 6 saatdır maşın sürür. Mən gedərəm, açarı verin. Bəlkə mən özüm gedim. Yox, eyb yoxdur, ver Cəmli getsin, cavan oğlandı, heç nə olmaz. Gəlin, biz də odun yığaq. Sən də gedək, Kamranla da görüşərik. Yox. İstəmirəm. Niyə? Sən onunla görüşməkdən qorxursan? Qorxmuram. Ancaq mən öz nişanlımla onun gözünə görünmək istəmirəm. Bəs onda nə üçün bizim mütləq bu yolla getməyimizi təqid edirdin? Bilmirəm. Bəlkə bu mənim tərəfimdən bir zəifliyidir. Bağışla. Nə ol? Niyə belə bir keyfsənlər miyim? Gərək bu yolla gəlməyidik, Kərəm dayı. Sən bizim ailənin bir üzvü kimisən. Uşaqlıqda mənim səndən gizlim bir sirrim olmamışdı. Kamranın budaqlar arasında mənsiz yaşadığını düşündükcə, fikrim, xəyalım alt üst olur. Mən elə gəlir ki, hər ikimizə qarşı bağışlanmaz bir günah, bir xəyanət eləmişəm. Bu sözlər artıq. Mən Cəmilə alışmağa başlamışdım. Lakin indi elə bil ki, o məndən uzaqlaşır. Boş sözdür. Elə bil ki, mənə yatdır. Qız, səni zorla nişanladılar. Kərəm dayı. Dayı mənə yox də. Əgər sənin oğlana könlün olmasaydı, dünya dağla nişanlanmazdı. Yəqin ki. Bilirsən, çətini bir nəvəmiz olanacandır.
Ondan sonra her şey düşecek yerine. Bak, mesel var diyerler. Ayının min bir oyunu var bir armudun başında. Bütün mühabbet oyunlarından, küsüp barışmalardan, tabiatın gizlice bir talebi var. Evlat, ele ki o dünyaya geldi, soru özünüz bilersiniz. İstersiniz birbirinizi sevin, azizleyin, istersiniz günde heraz bir ağaç götürüp lap değnek davasına çıkın. Daha onun tabiata dahili yoktur. Ona yeni insan lazımdır. Ahı bu insan tabiatin neyine gerektir? Orasının ne Loğman bildi, ne de ki ben. Çürük felsefedi. Yeryüzündeki sonsuz güzellikler, heyecanlar, sevgiler, nifretler, arzular, faciyeler... ...hiçbiri yalnız evla yedirmek için olabilmez. Hele tabiyet de istiyor ki sen ele bilesen. Yoksa oho, ipe sapa yatmazdız. Bəs indi ki belədir. Ne için arvadından sonra evlenmirdin? Evlenmedim. Tabiyet de beni cezalandırdı. Niye? Sana ne olup ki? Daha ne olacak? Geceler otağıma çekilip kapını örten de vahime beni basır. Hayatta hiçbir eser alamet koymadan bir gün bu dünyadan çıkıp gideceğimi düşündükçe her şey gözümde karalır. Helali şeyler bu kayanın altına yığın. Diyesen yağış yağacak. Demek maşını buraya sürmekte yakşış görmüşem ha? Ona göre de bu kayanın adını koyuram Kerem Kayası. Doğru da. Menden sonra buradan geçende bu kayaya bakıp Kerem de aynı yada salar. Selsu dünyanı götürecek. Gerek Cemil'i tek bırakmayaydık. Cemil balaca uşak zat değil ki. Ne olacak? Gəlin süfrəmizi bu qayanın altında açaq. Yanaq yaxşı olar. Profesor, bu qədəhi sizin şəxsinizdə böyük elm xadimlərinin, müasir texnikanı irəli aparan adamların şərəfinə qaldırırıq. Xahiş edirəm, bu sağlığa özünü də əlavə edəsən. Sən elmimizin səhərisən. Neynək, Səadət xanım. Siz deyən olsun, böyük əqillərin, böyük insanların şərəfinə. Əziz qonaqlara salam. Profesör Mövsünzade, siz bizim Gürcistan'a hoş gelmişsiniz. Sağ olun, buyurun eyleşin. Sizin sağlığınıza memnuniyetle bir kadeh şarap içerim. Siz zahmet çekmeyin. Sağ olun profesör, sağ olun hanımlar. Siz profesör hardan tanıyırsınız? Profesör Mövsünzade'ni kim tanımır? Bizim üniversitede 3 defa leksiye okuyor. Siz üniversiteyi bitirmişsiniz? Bəli, bizim prokuror da Azerbaycanlıdır. Özü de Bakı'da kurtarır. Belki Kamuran'ı değil. Bəli, tanıyırsınız. Yaxşı tanıyırıq. Bizim ailenin dostudur. İki doğlandır. Madem ki Kamran sizin de ve benim de dostumdur. İçek onun sağlığına. Tbilisi'de Kamran için bir güzel gözcüğünü seçmişik. Hoşuna gelse toy edecek. Kamran kızı görüp? Hayır. Ama kız onu görüp, gören kimi de vurulur. Bu kadehleri de kaldırak hanımların sağlığına. Profesör. Dünya güzeldir. Ama heyif ki... Yoksa vazifeniz hoşunuza gelmir. Mesele onda değil. Mən istərdim ki, insanlara milis, inzibati orqanlar heç lazım olmasın. Demək istəyirsiniz ki, şuurlar o qədər inkişaf eləyəydi ki... Bəli, şuurlar, həm də vicdanlar. Kerem dayı, mən bayaq rayon mərkəzindən qaydanda maşınlardan vurmuşam. Əgər bu mayor ondan ötürü gəlmiş olsa, işi sən boynuma götür. Yəni, mən nə cür boynuma götür? Deyinən, adamı mən vurmuşam. Biz səni qurtararıq, qoymarıq həbsxanada bir gündə qalasan. Amma mən aləmdə biabır olaram. Elmi işim de tökülüp kalar. Özün de bilirsen Kamran benimle düşmendir. Bu iş de onun eline keçse. Vurduğun adam sağdı? Bilmirəm. Nece bilmirəm? Yolda adam vardı. Hiç kes yok idi. Sen tereddütsüz boynuma götürebilirsin. Ben boynuma götürüm ki maşınla bastığım adamı yağışta, tufanda, yolun ortasında yiyesiz koyup kaçmışam. Ben o taylı Kerem bu kadar alçak iş tutmuşam. Yaxşı bağırma. Ne olup Cemil? Ne olur? Bu mayor senden ne istiyor? Narahat olmayın Saadet Hanım. Öyle bir şey değil. Ben kaydanda maşın bir adama acıya tokunup. Rica ederim benimle gidek rayon merkezine. Ben de giderim. Lazım değil. Yok ben gitmek istiyorum. Kerem sen özün geç gör ne meseledir. Gelim. Başta bay evin uç olsun gel. Alo, Muradov, tez adam göndər, qalanın uçuldurmasını saxlasınlar. Bir icraya komitəsinin sədri özü üçün orada ev tikdirmək istəyir. Yaylaq, bu işə icazə verənlərin özlərini
Məsuliyyət almaq lazımdır. Tez ol. Sənə bağlayan, bağlayan eşqin məhəbbətindir. İstanir Kamil. Nərmiyə. Üst başın tamam sudur. Bizim mahnımız. Ömrün yolu daş kəsək. Niyə kəsirsən? Qoy axıra qədər oxusun. Mən qulaq asmaq istəyirəm. Gecənin bu vaxtı tək hardan belə? Mən tək deyiləm. Kərəm dayı aşağıdadır. Kərəm dayı? Kəm, mən işin gəlmişəm, Kəm. Nə işdir ki? Sizin rayonun milisləri Cəmili tutublar. Nə üçün? Maşınla adam basıb. Nə vaxt? Bugün. Alo, Muradov. Deyirlər sizin işçilər bugün Azərbaycandan gəlmiş bir Volga tutublar. Aha. Yaralının vəziyyəti necədir? Müqəssir indi hardadır? Yaxşı. Sən də maşındaydın? Yox, mən atam gillə meşədə qalmışdım. Cəmil təyə çıxmışdı. Biz professor gillə indi hardadır? Həmin yerdə meşədə. Biz Kislovodskaya gedirdik. Biraz dincəlmək üçün həmin yolda dayanmışdıq. Kərəm dayı. Kərəm dayı, zəhmət olmasa çıx yuxarı. Alo, mənim şoförümü tez göndərin bura. Salam, Kamran. Salam, Kərəm dayı. Gəl, əyləş, Kərəm dayı. Sağ ol, sağ ol. Otura bilmərəm. Professor Gil tək tənha qalıb meşədə. Kərəm dayı, səndən nə əcəb maşını özgəsinə vermisən? Kamran, günahkaram. Gərək maşını özüm sürəydim. Cəmil. Nə? Qoymadı, özü sürmək istədi. Sən bilirsən ki, Cəmil çox yaxşı sürücüdür. Bəli, bəli. Avtomobil yarışlarında mükafat da alıb. İrşad, meşədə adamlar qalıb. Kərəm dayı ilə gəlib gətirərsiz. Nərmin. Hı? Get paltarını dəyiş. Get, şkafda təmiz köynəyi var, get geyin. Yox. Alo, Muradov. Xahiş edirəm, maşını sürən adamın yaralını tək qoyub getdiyini qohumlarına deməyəsən. Yox, yox, Cəmilin qohumlarına. Yaxşı, səbəbini sonra deyərəm. Nərmin, əyləş bu saat, mən sənin üçün çay gətirəm. Yox, istəmirəm. Niçin mən bu köynəyi giydim? Ah, niçin biz bu yolla gəldik? Niçin bu dəhşətli hadisə məhz burada? Sənin prokuror olduğun rayonda baş verməli idi, niçin? Ah, niçin bugün maşını Cəmil özü sürmək istədi? Bütün bunlar bir təsadüfdürmü? Yoxsa taleyin qərib oyunudur? Yox, yox. Ah, nə gözləyirsən? Niyə evlənmirsən? Bacarmıram. Niçin? Bilmirəm. Görünür, hələ tezdir. Evlən, Kamran. Mümkün qədər tez evlən. Sən subay gəzdikcə mənə həyatı yoxdur. Mən tamamilə nişanlımın ola bilmirəm. Canım qalır sənin yanında. Mən hər yerdə, hər yerdə səni görürəm. Gecələr, külək yarpaqları tərpədəndə sənin pıçıltılarını eşidirəm. Elə bil ki, sən məni çağırırsan. Mənə elə gəlir ki, qəribə bir təsadüf, gözlənilməz bir hadisə bizi yenə də birləşdirəcək. Biz insanlar dəhşətliyik. Anlaşılmazıq. Mən fikrən... Xəyalən daima öz nişanlıma xəyanət edirəm. Başa düşürsən mi? Xəyanət. Vicdanım ona qarşı təmiz saxlamağa gücüm çatmır. Ah, o da özünə görə bir oğlandı. Gəl, otur. Söhbət elə. Mən sənin səsini eşitmək istəyirəm. Nədən söhbət eləyək? Elə bir şeydən ki, bizim bu planetlə əlaqəsi olmasın, yuxuya bənzəsin. Bu çapıq haradan da əvvəllər yoxdur. O zaman olub. Meşədə ayı məni qovanda uçurma yıxıldım, daş çapdı. Nə üçün ayını vurmadın? Vurmuşdum. Mən uçurumdan çıxana qədər qaçdı. Gərək yaralı buraxmayaydın, öldürəydin. Bilirəm. Yuxum gəlir. Uzan, yat. Yox, atam gir gələcək. Gələndə oyadaram. İstəmirəm. Cəmilə yorğan döşə göndər. İndi şofer gələr, deyərəm evlərindən gətirər. Yemək də. Bilirəm, bilirəm. Ha, nə oldu? Bura gəlməyin sənin borç fədakarlıq haqqındakı coşqun arzularını təmin elədi. Yoxsa onlar hamısı boş bir romantika imiş. Yox, boş bir romantika deyilmiş. Mən işlədikcə insanlara nə qədər çox lazım olduğumu daha dərindən hiss eləyirəm. Cinayət eləyən cəza çəkməlidir. Prokuror ya sən oldun ya bir başqası, nə təfavut varmış ki? Nə təfavut olub olmadığını bilmirəm. Mən bilirəm ki, mənim vəzifəm təkcə cəza verməklə qurtarmır. Mən cinayət doğuran səbəbləri axtarmalı və onlarla mübarizə etməliyəm. Beləliklə də özünü tamamilə xoşbaxt hiss edirsən, deyilmi? Yox, yox, bilirsən ki, elə deyil. Çoxdan ki, sən bilə söhbətini eşitməmişdim. Hər kəs söyün, professor, bizim. Yox, mən heç bir zaman sənin yanında öz mərkünə hesab eləməmişəm. Gel, otur. Buyurun, professor, bəli, buyurun.
Xoş gördük Kəmran. Salam Səadət xanım. Xoş gördünüz professor. Salam. Bir iş də olub, çalışıb Cəmili qurtarmaq lazımdır. Səncə indi biz nə etməliyik? Yaralının adamları ilə danışmaq lazımdır. 80 yaşında bir kişidir. Bir ayağı buradadır, bir ayağı orada. Bu yırtıcılıqdır. Bırax bu boş humanizmi. Əgər sizin cəsarətiniz çatmırsa, çəkilin durun bir qıraqda. Mən özüm onu qurtararam. Bir qədər səbr eləyin, Səadət xanım. Səbr etmək vaxtı deyil. Nə qədər ki qoca sağdır, adamları ilə danışmaq lazımdır. Bəlkə biz meymanxanaya gedək. Burada səni narahat edərik. Yox, yox, siz dincəlin, mən bu saat gəlirəm. Mənim buruna gözüm su içmiş. Cəmilin işi varsında bir kəlmə söz demədi. Bu sözlər lazım deyil. Əgər Cəmilin günahı varsa, demək cəzasını da almalıdır. Mən bilirəm ki, Kamranın ürəyi onunla barışmayacaq. Kamran namərtlik eləməz Səadət xanım. Görəsən qocanı xəstəxanaya Cəmil özü aparıb, yoxsa... Sən əsas məsələdən danış. Yezdənə iş verə bilərlər. Ədalət necə tələb edirsə, o cürt olmalıdır. Utanmadın, qoca kişini bihuş aldı, yağışın altında qoyub qaçdın. Onun ağır yaralandığından xəbərim olmayıb. Yalan deyirsən, xəbərin olub. Məndən qisas almaq üçün əlbə yaxşı fürsət düşüb. Sənin kimi namərdlərdən həyat özü qisas alır. Mədəniyyət aləmi, mənim kosmosa aid apardığım riyazi işlərdən böyük ümidlər gözlədiyi bir halda, ömrünü onsuz da başa vurmuş bir qoca üçün öz ayağını gedib həbsxanaya girə bilməzdim. İnsanları tapdalayaraq, ayaqlar altında qoyub kosmosa gedən elm bizə lazım deyil. Elm sizə lazım olub-olmadığını soruş. Elm insanlara xidmət etməlidir. Sənin kimlərin nəzərində elm vəzifə daha çox şöhrət, pul qazanmaq üçün bir vasitədir. Mən isə buna nifrət eləyirəm. Sən bu sözləri tutaq olduğun bir zamanda nə üçün deyirsən? Çünki bu son hadisə göstərdi ki, sənin kimləri üçün sallaxanaya gedən qoyunla insanın fərqi yoxdur. Papiros çəkmək olar. Buyur, çək. Əgər sənin məqsədin mənə iş verməkdirsə, bu hücumlar artıqdır. Tək səninlə iş bitsəydi nə vardı ki? Əfsus ki, sənin kimləri çoxdur və biz uzun müddət sizi öz çiynimizdə gəzdirməyə məcburuq. Nə üçün məcbursuz? Çünki siz bir-birinizin qanını içməyə hazır olduğunuz halda lazım gələndə kürək kürəyə verirsiniz. Bax, bunun üçün də sizi ifşa eləmək o qədər də asan deyil. Siz kimsiniz, biz kimik? Siz millətsiz, qansız, vətənsiz egoistlərsiz. Biz isə sizin bu gizli yırtıcılığınızı hər addımda duyuruq, görürük. Lakin əfsuslar olsun ki, bunu ifşa eləyə bilmirik. Hayıf ki, Nərmin sənin əsl simanı bir dəfə də olsun görmədi. Sən mənim qocanı maşına götürmədiyimi Nərmin edəmişsən? Yox, deməmişəm. Ancaq elə güman etmə ki, sənə canım yandığı üçün deməmişəm. Aydındır. Ona görə də mən sənə təşəkkür etmirəm. Sənin təşəkkürün adi ikiyüzlülükdən başqa bir şey olmazdı. Mən heç bir zaman ikiyüzlülük eləmirəm. Mən sadəcə olaraq öz atavizmimdən yaxa qurtarmaq istəyirəm. Sizlər isə həyatı geri çəkirsiniz. Mən kosmosa uçan gəmilərə feodalizm əsrindən baxa bilmərəm. Halbuki sənin daxilindəki canavar ən qəddar feodaldan da qudusdur. Sən məni həbsxanaya göndərəcəksən ya yox? Elə bilirsən sənin bacarığına, istedadına mənim hayfım gəlmir. Belə incə mincəliklər mənə lazım deyil. Mən səndən qorxmuram. Onsuz da sən məlum bir xəyal kimi daim üzərimizdə hərlənib bizə rahatlıq vermirsən. Əgər mən əsəbləşib 130-la sürməsəydim, bəlkə də bu hadisə baş verməzdi. Amma özünü aydan arı hesab edirsən. Muradov, bu işə xitam verə bilərsən. Qocanın vəziyyəti yaxşıdır, özü də uşaqları da şikayətdən imtina edirlər. Onlar bunu yalnız sizin xətrinizə edirlər. Bunun əhəmiyyəti yoxdur. Sən onlara şikayətdən imtina etdirmələri barəsində imza elətdirdinmi? Bəli. Gedə bilərsən. Sən məni azad edirsən? Bəli. Amma mən səni buraxmazdım. Bilirəm. Bununla bərabər yenə də həbs eləmirsən. Yox. Mən səni məmnuniyyətlə duelə çağırardım. O zaman mən səni bir dovşan kimi öldürə biləcəyim halda gülləni havaya atardım. Nə üçün? Çünki mənə sənin ölümün yox, sağalmağın lazımdır. Necə yani sağalmağım? Mən xəstə zadam? Xəstəsən. Sənin qanına işləmiş zəhərdən xəbərin yoxdur. Bu da mənə yeni bir dərd oldu, Kərəm. Bəs Nərmin hanım? Bu yana, dağa tərəf qalxdı, deyirdi darxıram. Bu qızın işindən baş aça bilmirəm. Nə üçün darxır? Nişansı o boydan işdən qutarmışıq da nə istəyirdi? Səadət xanım elə gəlir ki, kürəkənin bıraxılması ilə yaralar sağaldı. Nə yaxşı ki, Cəmilin qaçmaq əhvalatını Nərmindən gizlədə bildik. Nərmin bilməsə də, mən ki bilirəm. Sən özün söylə, Cəmilin bu hərəkəti ilə adam öldürməyin nə fərqi var? Həmişə ona şükür eləyirəm ki,
vicdanımız təmizdir. Yoxsa bu dünyada yaşamaq çətin olardı. Bəla orasındadır ki, yaxşı adamlar ancaq öz yaxşılıqları ilə təsəlli tapırlar. Ancaq özləri ilə kifayətlənirlər. Professor, maşınınız hazırdır. Salam. Salam. İndicə səndən danışırdıq. Bizə elə bir yaxşılıq eləmişsən ki... Maşınınız hazırdır. İstədiyiniz vaxt gedə bilərsiniz. Təşəkkür edirəm. Bakıya yolunuz düşsə, bizə gələrsiniz. Cavanlar, mən istəyirəm ki, siz bu saat bizim gözümüzün qabağında barışıb öz dostluğunuzu əbədiləşdirəsiniz. Haydi, tez olun. Qorxaq! Nə olur? Qorxaq! Nə olur deyil? Demək siz, hamınız məndən gizlədirmişsiniz. Hamınız mənə dəhşətli bir suiqat hazırlayırmışsınız. Bağışla mən ata. Mən başqa cür hərəkət edə bilmirəm. Sən düz hərəkət edirsən, qızım. İzmir, bunun üçün sənin əlindən öpüm ata. Yox. Atan səndən az günahkar deyil. Biz yalnız elm öyrətməklə kifayətlənirik. Biz unuduruq ki, əsl insan birinci növbədə vətəndaş olmalıdır. Öz xalqının böyük idealı ilə yaşamalıdır. Biz bunları unuduruq. Ona görə də mənim istedadlı tələbəm heç bir vicdan əzabı çəkmədən 80 yaşlı bir qocanı ayaqlayır, yolda qoyub qaçır. Ona görə də mənim əziz qızım, həqiqi məhəbbətin daşlı kəsəkli yollarında irəliyirkən özündə qətiyyət tapa bilmir. Sənə ağır sözlər dediyim üçün özür istəyirəm, Cəmil. Bütün təqsirlər məndədir. Mən nə istədiyimi özümə aydınlaşdıra bilmədim. Ona görə də hisslərimin başsağını mənə aparıb burulğana saldı. Biz insanlar bir-birimizi qiymətləndirməyi bacarmayanda taliyə də bizdən üz döndərir. Sənin maşını neçin 130-la sürdüyünün səbəbini mən başa düşürdüm. Mən bilirdim ki, sən mənim ucumdan çox əzablar çəkirsən. Lakin al, al üzüyünü. Məni bağışla, mən tək qalmaq istəyirəm. Sən mənim barəmdə yalnız bir şey də səhv edirsən, Nərmin. Mən qorxaq deyiləm. O haqlıdır. Mən zəhərlənmişəm. Mən xəstəyəm. Kamran. Eşidirəm. Mən bilirəm ki, bütün bu hadisələrdən sonra sən məni qəbul eləməzsən. Heç mən özüm də bunu sənin şəninə sığışdırmazdım. Sən həqiqi məhəbbətin çətin sınağından əsl bir qəhrəman kimi çıxdın, Kamran. Mənsə sənin insanlardan tələb elədiyin mərdliyi özümdə tapa bilmədim. Mən sonradan başa düşdüm ki, səndən ayrılmaq üçün gətirdiyim səbəblər adi bir bahanə imiş. Axı, borcalı doğrudan da dünyanın o başı deyildi, Kamran. Lazım deyil, Kamran. Heç bir izahat lazımdır. Elədir. Elədir. Mən gedirəm, Kamran. Lakin ürəyimi budaqlarda qoyub gedirəm. Sağ ol. Sağ ol mənim əzizim. Siz xalq yazıçısı İlyas Əfəndiyevin Onu da bilmirəm pyesini dinlədiniz. Rollarda Məmməd Rıza Şeyxzamanov, Amalia Pənahova, Həsən Turabov, Sofa Vəsirzadə, Kamil Qubuşov, Muxtar Afşarov və Hamlet Qurbanov çıxış edirdi. Əsər 1970-ci ildə lentə alınıb.